Machine of Fire. Yine başım söz peşinde. O da bir şey yapıyor. O da bir şey yapıyor. Yok, yok. Başka Necə başlayırdı bütün hadisə? Deməli, bugün saat 12-nin yarısında təxminən İskəndər Həmidov və mülkü geyimdə onunla bir neçə nəfər, 3-4 nəfər içəri girdilər. Bu otaqda Zərdüş bəy idi, bir də mən idim. İskəndər bir içəri girən kimi soruşdu ki, deməli, yun birliyindən olan o bəyanatı kim verib? Zərdüş bəy dedi ki, mən onları tanımıram, lakin məndə idarənin möhürü vurulmuş bəyanat var. Daha sonra İskəndər bəy soruşdu ki, axırıncı səhifədə Viktorina yazısını kim verib? Zərdüş bəy bildirdi ki, həmən yazını Nadir Fərəcəd adında bir müxbir verib. İskəndər bəy həmən müxbiri istədi, Zərdüş bəy dedi ki, o burada işləmir. Daha sonra İskəndər bəy, bax bu, İskəndər bəy burada durmuşdu, Zərdüş bəy orada oturmuşdu. İki qadını götürək Zərdüş bəyə, buradan Zərdüş bəyə çıxdı. Zərdüş bəy dedi, Şılqabı ona dəymədi, mən qorumaq istədim Zərdüş bəyi. Lakin Zərdüş bəyi sürüklədilər, çıxartdılar bura. Stulla, bax bu, ısınmış stulla. Bax bu, ısınmış stulla. İskəndər bəyi Zərdüş bəyi durmağa başladı, stul sındı. Sonra onun hamısı ayaqla, yumruqla təpiləməyə başladılar. Daha sonra İskəndər bəyi cibindən tabancasını çıxartdı və tabancanın arxası ilə Zərdüş bəyin başına vurdu. Zərdüş bəyin başı qanadı və qan damcıları görürsünüz evdə. Daha sonra onun qolunu vurub apardılar və aşağıdakı adamların dediklərinə ki, onun maşını Mercedes-in bagaj yerinə qoyub apardılar. Yolda bagaj yerinə Zərdüş bəy səs elədiyinə görə çıxardıb yolda döyüblər, yenidən maşının içinə bu dəfə içinə soxul apardılar. Hər apardılar məlum deyil, heç bir or deyir, sənət filan göstərirlər. Bağışlayın, gəldi İskəndər bəy. Nə vaxt gələcək o? Yaxşı, bağışlayın, mən sizə öz telefonumu verirsən, zəng edərsiniz. O doğrudan da İskəndər Həmidov indi prezident aparatındadır. Doğrudan deyirsiniz. Səhər tezdən orada olmuyor. Səhər tezdən gəlib burada Sosial Demokrat Partiyasının qərargahına. Fakir olmaya gedirlər burada. Səhər tezdən baxdı, yarım saat bundan əli 40 dəqiqə, yox, 40 dəqiqə, alıqmış. Bəlkə milisiyada da müraciət eləmək lazımdır, eləmişsiniz? Hansı milisiyada müraciət eləmək milis özü bunu törədməyib. Bəs məhkəməyə və yaxud? Məhkəməyə zəyən vardım, Tahir Kərimgə zəyən vardım, yoxdur. Röşəl əlmək. Röşəl. Ümumiyyətlə, siz də vurdular onlar? Bəli, mən Zərdüşü qorumaq istəyirdim, Zərdüşü qoruyanda mənim. Bəs siz necə vurdular? Bəlkə orada ağrıdı sizə üçün? Ağrıdı, dəmin olmuyor. Ərimişik, gözümü də görürsünüz.